Ramil Nabranı tanıyırsın? Bəli. Bak, bu payız fəslində Ramil Nabrana hansı təxəllüsü məsləhət görərdin? Ramil payızlı ola bilərdi. Ramil payızlı olar da, başqa bir şey fikirlər. Başqa heç nə, özü baxırsa heç nə bilmir, Ramil payız. Qızıl, Ramil Qızıl ya da Qızıl Ramil. Ramil Güneş, çox yaşlı olar. Buradan tüm Türkiyəyə selam yolluyorum. Ramil Qusar olsun da, qış aid olacaq. Fəslinlə bağlı mən təxəllüs düşünmürəm. Ramil Nabran qalsa yaxşı deyirəm məncə. Əgər yayda Nabran isə bu vaxtda olsun Qubaq. Fikirləşməmişəm, belə birbaşa cavab verə bilmərəm. Ramil Xəzri ola bilər. Ramil Qızıl yaxşıdır məncə. Yox. Ha? O qədər qızılı çox şey eləmək istəmirəm. Çünki gümüş naram yaxşıdır. Amma Xəzri qəşəng səsi idi. Xəzri, ha. Çünki biz dəniz kənarında böyüyən uşaqlarıq, Bakı əhliyik, bütün bölgələri salamlayıram Azərbaycanın. Ona görə Xəzri bizə daha doğma gəlir. Amma Navran yenə deyəm də, qoyublar da çiğnimi, xalq verib bu təxəllüsü. Kim qoydu oradan onu? Xalq. Bu birdən olmadı. Yavaş, bu bir neçə müddə, bir neçə ilə keçdi. Navranı çox yedirmişdən yoxsa? Hansı Ramil Navranı ifa eləyən Ramil? Bitti bu qədər.